Salam hörmətli izləyicilər, xoş gördük sizləri. Bugünkü mövzumuz meyvə bağlarında payız qış qulluqlarıdır. Videolarımızı silsilə davam edirik. Videomuzun 3-cü hissəsidir. Planımızda payız fəslində yerə tökülən yarpaqların bağdan sahədən kənarlaşdırılmasıdır. Bildiyiniz kimi payız fəslində yerə tökülən yarpaqların çoxlu faydaları var. Bəs bu yarpaqların zərərləri də olduğunu bilirdiniz. Payızda ağaclar yarpaqlarını tökür və bağınız tədricən rəngli yarpaqlarla örtülür. Bu yarpaqlardan nə hazırlamaq olar? Tökdükləri yerdə qalmalı yoxsa toplanmalı? Gəlin bu suallara cavab tapaq. İlk öncə biz bunu araşdırmalıyıq ki, yaz və yay fəsillərində bitkilərimiz bu dönəmi sağlam keçirir və ya sağlam keçirməyibsə, xəstəliklərə qarşı mübarizə aparmışıq. Əgər bağımızda bitkilər xəstə olubsa, bu zaman yerə tökülən yarpaqlar zərərlidir. Mütləq və mütləq yerə tökülən yarpaqları yığıb yandırmalıyıq və ya bağdan kənarlaşdırmalıyıq. Əgər bağınızda olan bitkilər yaz və ya fəsillərində sağlam olublarsa, bu zaman bu yarpaqlar qeyri-üzvi qida mənbəyidir, yəni qidadır. Bağın bir kənarında torpağı münbitləşdirmək üçün qida hazırlaya bilərsiniz və ya bağınızda 20-30 cm dərələr qazıb qidaya çevirə bilərsiniz. Fərq etməz. O seçim sizindir artıq. Ümumiyyətlə, elmə əsaslarla bu qidanı hazırlamaq istəyirsinizsə, rəylər bölümündə müraciət edin, mən sizə ətraflı məlumatlar verim. Xülasə olaraq, biz bugün bu videodan öyrəndik ki, yaz və ya fəsillərində meyvə ağaclarınız sağlam olubsa, payız fəslində yerə tökülən yarpaqlar da sağlamdır. Həmin bu yarpaqları qidaya çevirə bilərsiniz. Yox, əgər yaz və yay fəslində meyvə ağaclarınız xəstə olubsa, bu zaman yarpaqlar da zərərlidir. Başqa əlavə olaraq, bu yarpaqlar bağda qalanda zərərvericilərin sığınacağı yerinə çevrilir. Bizi izlədiyiniz üçün sizlərə təşəkkür edirəm. Özünüzə və bitkilərinizə yaxşı baxın.